Quba'nın alma bağlarından birindeyim. Zərdabi kənd ərazidir, səhv edəmirəmsə. Bağlara baxdım, hamısında eyni cür deyildi, amma buradakı bağlarda məhsuldarlıq maşallah yüksəkdir. Bunlar palmetdir, səhv edəmirəmsə, ağ palmetdir. Yaxşı gətirib. Mən çox görürəm, yaxşı deyirəm. Tam dəqiq alma bağı. Elə də başım çıxmır. Amma görünən odur ki, məhsul yaxşıdır. Bu köhnə bağlardandır, ənənəvi bağlardandır. Yeni bağlarda bu cür ağaclar bu cür olmur artıq. Bu cür ağaclar ancaq köhnə bağlarda qalıb. İndi hamısı kiçik ağaclar yaxın məsafədə əkilir. İntensiv bağçılıq, intensiv, super intensiv. Direktora belə 200 ağaç çalışırsa, o cür baxsanda inandırımsa 2000 ağac əkirlər. Ağacın boyu 2 metrə, 1 metrə, metrə yarım. Üzüm kimi salxım-salxım meyvə gətirir. Bu isə bizim Qubanın məşhur ağ alması kimi tanınan alma bağlarıdır. Bura hamısı ağ palmetdir əsas. Bax, o tərəfdə qırmızı palmetdə gördüm. Sinap, qəndil sinap, yox sinapdırsa o bağlarda gördüm. Qəşəng təmiz bağdır. Görürsünüz. Yolun kənarı da elə Quba Xaçmaz yolunun kənarında bir bağdır. Allah bol bərəkət diləsin. İnşallah bazarın yetirsin. Sahibkarlar da satsın. Xeyir götürsün ki cəmaatın dolanışı yaxşılaşsın. Min bir əziyyətlə yetişdirirlər, becərirlər. Satışda bir görsən bir yarınan problem bütün əziyyəti vurur yerə. Bu almanı bax. Çəkirəm indi kim bilə bunu. Rusiyanın hansı bazarında, Moskvada olacaq, harada olacaq kimsə alıb yiyəcək bu almanı. Azərbaycan almasına çox böyük tələbat var xarici bazarda. Çünki orqanikdir. Təbii üsulla becərilir. Bax. Maşallah. Allah həmişə bol eləsin. Torpaqdan qıdalanır qəşəng. İndiki ağacların dibi damcının su, dərman, hər şey verirlər damcının. Ağaca heç demək olar torpaq. Belə getsə lazım olanda bir vedrə dəkəcəklər. Məncə bəsdir bu qədər. Alman hal-hazırda vəziyyətin gördünüz ki, yetişmək üzrədir. Yalnız yetişmək üzrə deyəndə ki, böyüyür, şişir elə. Yalnız tez yetişən sortlara var bəzi. Slava, Papidi, İtilyan filan belə. Onlar artıq yaxın günlərdə yığılmağa başlayacaq.